Samir Mürsəliyev və Rüstəm Məmmədovu gözləyirik bir artıq, biz artıq və qeydim ki, hər iki idmançı bir döyüş keçirib, bir qələbə qazanıb. Bəli, ikisində də peşəkar döyüş. İkisində də cəbət uğurlu alınıb. Görək ikinci döyüşlər. Döyüşlərdə onlar üçün nəticə necə olacaq? 65 kilogram çəki dərəcəsində döyüşə qələbə qazanıb. Əvvəlcə, bəli, Samir Mürsəliyev qəfəsə dəvət olunur. Məlumat var mı idmançı haqqında? Xeyr. Tanış deyil. Bildiyimə görə Rüstəm Məmmədov Asset Fight Club-da məşq edir. Bəli, Samir Mürsəliyev artıq dövrə vurur qəfəsdə, öz rəqimini gözləyir. Hər kəs salamlayır. Və onun rəqibi Rüstəm Məmmədov da bir az sonra elan olunacaq. Onun rəqibi Rüstəm Məmmədov. Mənəm, mənəm Türk, önəmə gələn hürk. Danışam indilər, hər gün bir bilər. Bərkiyə qadaqlar, doğrana dilim eləyəm. Mənəm burada sahibi mülkətim. Hər iki idmançı haqqında məlumat verilir. İdmançı arasında ciddi boy fərqi var. Bəli. Bu rol oynaya bilər. Bəlkə də boyu daha qısa olan idmançı üçün bu üstünlüyüdür. Hər halda baxır, idmançı bundan necə istifadə edir? Fiziki Rüstəm Məmmədov üstündür Şamil Mürsəliyevdən. Baxaq döyüşə. Rüstəm Məmmədov ekranlarınızda sol tərəfdədir. Samir Mürsəliyev boyda hündürdü, amma görək ayaq zərbələri necədir? Bundan istifadə edəcəyim. Və başladı artıq ayaq zərbələrinə. Fikir verin. Samir Mürsəliyev çox fəaldı və vaxt belə bir fənd. Rüstəm Məmmədovdan ayaq zərbələrindən sonra çox aktiv başladılar birinci rounda. Hər ikisi fəaldı, baxa görə bunu necə davam etdirəcəklər. Samir Mürsəliyev anakonda götürüb. Ayağa qalxmağa çalışır Samir. Boğucu fənd götürüb anakonda, prosto ayaqlara salıb. Alınacaq mı? Və təslim oldu. Bəli, təslim oldu. Təslim oldu, üzülür Rüstəm Məmmədov. Qələbə Samir Mürsəliyevin oldu. Məsələni tez həll etdi. Bəli, birinci round. Dözmədi, bəli. Rüstəm Məmmədov məqlub oldu. Halbuki rəqibin necə qaldırıb çıxmışdı. Hərəkətə baxın, burada... Bizdə üstünlük rol önəmi qaldırıb, Rasov güləş deyil. Partir əsasdır.
Şamil Müsəlif də istifadə elədi. Anakonda fəndi boğdu. Və alındı. Tez bitdi bu qarşılaşma. Samir Mürsəliyev 21 yaşlı idmançı ikinci qələbəsini qazandı. Daha doğrusu ikinci. Bəli, ikinci qələbəsini qazandı. Bəli. Samir Mürsəliyev. Və Rüstəm Məmmədov da ilk dəfə məlum oldu. Bir qələbəsi vardı, indi isə məlum oldu. Bəli. Təbii ki. 4-cü qarşılaşma çox erkən yekunlaşdı. Samir Mürsəliyevin qələbəsi ilə xatirə şəkli çəkdirilir. Döyüşdən dərhal sonra və qarşıda bizi Kənan Şamilli ilə Tərlan Güləliyev. Kənan Şamilli bir yerdə məşq edir.